Fövqəladə Hallar Nazirliyi xüsusi riskli xilas etmə xidmətinin istehkam və pirotexnik bölmələrinin şəxsi heyətindən formalaşdırılmış mina təmizləmə qrupu və mülki müdafiə qoşunlarının tibbi təxliyə qrupu bölgəyə ezam edilmişdir. Onu da qeyd edeyim ki, mina təmizləmə qrupunun əməkdaşları Türkiyə Silahlı Qüvvələrinə müvafiq kurs keçmiş və beynəlxalq dərəcəli sertifikatlarla təmin edilmişlər. İlkin tapşırığa əsasən Ağdam rayonu ərazisində yerləşən Xaçınçay su anbarının ətraf ərazisi və anbardan ayrılan beton suvarma kanalının sağ-sol sahilinin təmizləməsi ilə bağlı tapşırıqlar verilmişdir və tapşırığa əsasən qruplar hal-hazırda da gördüyünüz kimi təmizləmə işlərini yerinə yetirməkdədir. Arxa fonda qrupun fəaliyyətini görürsünüz. Qrup fərdi axtarış vasitələri ilə, əl usulü ilə ərazilərin minaların təmizləməsi tapşırıqlarını icra edir. Tapşırıqların icrası dövründə mina qədər təhlükəli və mina qədər zərər verə biləcək gücə malik olan partlamamış hərbi sursatlarla qarşılaşıb və müvafiq tədbirlər görülüb. Onu da qeyd edeyim ki, partlamamış sursatlarla yanaşı aviabombalar vasitəsilə atılan bombacıqlar Şuab 05 bombacıqlarına da rast gəlinib. Məhz Şuab 05 bombacıqları tenis topu boydadır və bu da belə deyə, ərazidə olanların diqqətini cəlb edə bilər. Çox təhlükəli olduğu üçün bir daha hər kəsə çağırış edirəm ki, belə fürsatlarla qarşılaşdıqda Fövqəladə Hallar Nazirliyinin 112 zəng mərkəzinə heç çəkinmədən məlumat versinlər.